Sabahınız xeyir olsun. Bugün sizin üçün çiyələkli süd hazırlayacağım. Çiyələkli südün, yəni ki, daha asan başa gələn variantını göstərəcəm. Ancaq bunu göstərməmişdən əvvəl istəyirəm bir cür olan variantını deyim, sonra keçim özümün hazırlayacağıma. Bax, marketlərdə satılan tam çiyələkli süd istəyirsinizsə, onda çiyələyə götürürsünüz, onun üzərinə balı əlavə edib ocağın üzərində bişirirsiniz. Bişdikdən sonra onu bir süzgəcdən keçirirsiniz, meyvəsini kənara qoyursunuz, yerdə alınan mətini əlavə edirsiniz. Adi soyuq südün içərisinə qarışdırırsınız və sizin tam marketlərdən gedib alıb gətirdiyiniz çiyələkli süd kimi alınır, hələ ondan da dadlı olur. Ancaq mən bugün ocaqdan istifadə etmədən daha asan variantını hazırlayacağım. Necə? Südü bir stəkan əlavə edirəm blenderın içərisinə. Üzərinə bir xörək qaşığı kimi bal. Əgər daha şirin istəyirsinizsə, onda balı daha çox əlavə edə bilərsiniz. Əgər balınız yoxdursa, onu şəkər tozu ilə də əvəz edə bilərsiniz. Ancaq mən şəkər tozunu ona görə əlavə etməyi sevmirəm ki, balın özünün xüsusi bir dadı olduğuna görə belə daha ləzzətli olur. Əlavə elədik çiyələklərimizi də blenderın içərisinə. Tam qarışdığına görə artıq götürə bilərik. Bax, belə bizim çiyələkli kokteylimiz hazır olur. Belə deyək də, çiyələkli südümüz istəsəz əvvəldən söylədiyim reçept vasitəsilə ocağın üstündə də hazırlaya bilərsiniz, istəsəz bu cür də. Ləzzətlidir. Süd də soyuq olduğuna görə, yəni daha ləzzətli alınıb. Sizə nuş olsun deyirəm.